Günümüzdə tam müalicəsi tapılmayan xəstəliklərdən olan asma xəstəliyi əsasən uşaqlıqda virus infeksiyalarına və ya allergenlərə məruz qalan bəzi insanlarda immun sisteminin inkişafı zamanı inkişaf etdiyi müşahidə edilir. Bunun da səbəblərindən biri uşağın kiçik yaşlarda bronxitinin olması və ya siqaret tüstüsünə məruz qalması, ananın hamiləlik dövründə siqaret çəkməsi göstərilir. Eyni zamanda piylənmə, ekzema və vaxtından əvvəl doğuş da asma üçün risk faktorları arasındadır. Nəzərinizdə çatdıraq ki, asma peşə ilə bağlı da inkişaf edə bilər. Bəzi sənaye müəssisələrində kimyəvi maddələr və toz asmaya səbəb ola bilər. STV xəbərə müsahibəsi zamanı daxili xəstəliklər uzmanı həkim Nərmin Hüseynli bildirdi ki, xəstəliyin yaranması səbəbləri içərisində genetik faktorun da rolunu unutmaq olmaz. Bronxial asma xəstəliyinin birdən çox səbəbləri var. Genetik, bunlara genetik, siqaretə uzun müddət məruz qalma, çirkli hava şəraitində yaşama, müəyyən peşə hətta artıq çəkim, uşaqlıq dönəmində tez-tez üst tənəffüs yolu xəstəlikləri keçirmə kimi səbəblər yarada bilər. Xəstələrdə quru, bəlğəmsiz, öskürək, nəfəs darlığı, döş qəfəsində ağrı, xırıltılı tənəffüs müşahidə olunur. Bu əlamətlər daha çox gecə, səhərə yaxın şiddətlənir və kəskin fazalarla özünü göstərə bilir. Həkimin sözlərinə görə bəzi insanlar bu xəstəliyin yaşlılar arasında sıx rast gəlindiyini düşünür. Bu isə belə deyil. Sadəcə, xəstəliyin yaşlılarda özünü kəskin göstərməsinin səbəbi bu insanlarda immunitetin aşağı olmasıdır. Belə deyək, əslində ən çox yaşlılarda olmur, sadəcə yaşlı kəsimdə daha ağır keçirə bilir öz fəsadlarını, onların tənəffüs sisteminin fizioloji dəyişiklər olması, eyni zamanda immunitetlərin aşağı olması bu xəstəliyin əlamətlərini daha ciddi özündə göstərir və daha ciddi fəsadlar törədə bilir. Qeyd edək ki, asma bəzən tənəffüs çətinliyinə səbəb olan xroniki ağciyər xəstəliyidir. Bu, hər yaşdan və həyatın bütün təbəqələrindən olan insanlara təsir edə bilər. Adətən uşaqlarda yaranan bir vəziyyət olsa da, zaman-zaman yetkinlik dövründə də baş verə bilər. Asma üçün tam müalicə yoxdur. Lakin, asma xəstələrinin həyat keyfiyyətini artırmaq və simptomları nəzarət altında saxlamaq üçün istifadə edilən müalicə üsulları var. Xəstəliyin səbəbləri dəqiq məlum deyil, lakin insandan insana dəyişir. Xəstəlik adətən immun sisteminin ağciyərlərdə olan bir maddəyə həddindən artıq reaksiyası nəticəsində baş verir. Allergen adlanan bəzi maddələr bəzi insanlarda müxtəlif reaksiyalara səbəb ola bilir. Bu reaksiya tənəffüs yollarının iltihabına səbəb olur. Nəzərinizə çatdıraq ki, xəstəliyə uşaqlıqda asmaya bənzər əlamətlər müşahidə edildikdə həkimə müraciət edilməlidir. Beləliklə, erkən diaqnozla uşağın asma tutmaları nəzarət altına alına və daha ciddi fəsadların inkişafının qarşısı alına bilər. Həmçinin, bir çox tənəffüs xəstəliklərinin simptomları oxşar olduğundan digər ehtimalları istisna etmək üçün bir mütəxəssisə müraciət etmək çox vacibdir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.